Əziz həmvətənlər, hörmətli Past TV və Diktator TV izləciləri. Bu gün yenə sizə Azərbaycan Dövlət Sərəxidmətinin rəisi Elçin Quləvin narkotik biznesindən sizə danışacağam. Ay Elçin, da üzrə hesab elə, da Elçin Quləv 750 min dollar səhə boşdururlar. Mən nə əlaqə çıxdılar ki, səndə Elçinədir. Üzrə hesab eləsən, borcun qaytarılacaq. Gəl görək bu boş 750 min nədir, Elçin, sənə boşlanıblar mən verərəmsə ev yoxdur. Hə, görək bu kimlərdir dəyərləmətənə. Dövlət sərhədindən baxan, dövlət sərhədindən tonlarla narkotik keçirən Elçin Quliyevin narkotik biznesindən danışacağam sizə. İranda Qurban və Əyyub adında narkotik alveciləri var. Bu adamlar Elçin Quliyevin dostlarıdır. Bu adamlar İrandan Bakıya narkotik keçirmək üçün sərhəddə rüşvət verirlər Elçin Quliyəvə. Həmin İrandakı bu adamlar deyillər ki, bu aralar al alver yaxşı getmir deyə Azərbaycanlıq ki böyük qardaşımız böyük qardaşımız elçinə 750 min dollar pul borcluğu yox. Necə borcluğu yox. Sərhəddən mal keçirilmişik, amma mal keçən kimi oğurlanıb. Həmişə baş narkotiklə mübarizə idarəsinin işçiləri malı gətirib dağıdırdı satışa. Bu dəfə isə oğurlanıb adı ilə İranlılara atıblar. Həmin bu baş narkotiklə mübarizə idarəmiz Ona görə sərhədddə pul çatmıyıb. Yetim iranlılar sərhədddə 1750 min dollar borclanıblar. Elçinə ki mal satılıb, amma elçinin təsı çatmıyıb. Narkotik sərhəddən elçinin razılığı ilə keçir. Qalanına elçin qarışmır. Artıq bir neçə dəfədir ki mal itdi, oğurlandı adı ilə və beləcə inana pul getmir. Mallar sərhəddən keçəndən sonra narkotik bandalarına satış üçün bölüşdürülür. Həmin bandalarda narkotiklə mübarizə idarəsinin baş hissələridir. Bir sözlə əsas mal Azərbaycandan keçiyinə görə inanılar elçinə haqq qədər, amma mal keçib lakin idarə oğurlanıb adı ilə İranə pul vermir və beləcə irandaşlar elçinə 750 min dollar borclanıb vərad. Qısa şəkildə deyim, dəyərlən vətənlər. Elçin icazə verir, Elçinquliyev narkotik keçir Azərbaycanə keçir Azərbaycanə. Elçin deyir ki, İranlılara gəlin, keçirdirəm, ordan gedin, satın. Baş narkotiklə mübarizə idarəçisi ilə birlikdə. İranlılar getsin, orada satsın. İranlılar da deyir ki, siz satın orada narkotiki, orada mənim təsmimi çatdırın. Və beləcə o narkotiklə mübarizə idarəçisi tonlarla elə narkotiki nenillər atılır İranlılara, satılır, pulun vermirlər. Yanından deyirlər ki, gör oğurlanıb. Bundan başqa dəyərləmətən Elçinquliyev tək narkotik ticarət deyil, digə sahələrdən də manimani alır. O adamın milyonlar var. Yəni sən sahibkərsən, təksa sə narkotik deyil, adi bir sahibkərsən. Pulunu verirsən, xarisdən yük gətirirsən, gəlirsən Dxa ilə danışırsan Elçinquliyevlə. Halbuki misal üçün Kamaz markalı yük maşınının İranına təmir yoxdur İranda. Misal üçün sahibkərin dövlətə gətirəcəyi yük fərqi yoxdur, istə narkotik olsun. Onun pulunu ver, keçir, fərqi yoxdur. Həmin sahibkarların yük maşınları görün elçinin indi fırıldaqlarına gəldiyəm siz. Elçin qlub necə fırıldaq eləyir? Həmin sahibkarların yük maşınları ölkədən çıxanda boş yük maşını kimi qeydə atılır. Sonra da həmin yük maşını Azərbaycan da dolu yüklə gəlsə də yenə də sərhəddə onu boş yük maşını kimi qeydə atılır və yük maşınının boş xariciyə gedib gəlməyinin məqsədinə avtomobilin təmirə aparıb belə qeydə atdılar dəyərlilər əmtələn entesetsi narkotik quru süd adı ilə keçirirlər gömrükdən quru süd paçka olur süd paçkalı orada quru süd paçkası onun içində aparırlar dəyərlilər və hələ MTN vaxtında keçmiş Namik Abbasovun vaxtında 2002-ci ildə sərədə 2 tur quru süd paçkasından narkotik tutmuşdu və orada da dəyərlilər o söhbəti pul verib bağlamışlar Namik Abbasov Elçin Quliyev də həmin bu variantdan eləyir. Quru süd tonlarla ilə quru süd paçkalara, narkotikə, heroinə, kokainə doldururlar və keçirlirlər Azərbaycanə, satdırırlar. Baş narkotiklə mübarizə idarə dediyimiz halbu ki, narkotikin başında duranlar Elçin orada işi nədir? Ölkə sərhədindən tonlarla narkotik keçirir. Elçin Quliyev hələ gəlir, ardın gəlir, videoların ardı gəlir. Sənin o leytnant oğlun var, Letuha oğlun. 21-22 yaşlı var leytnantdır. Altında maşın kolleksiyaları. Sənin harda tarlaların, bostanların, nə qədər nəyin mülkün var? Onlar gəlir Elçinquliyev. Hə, görürəm indi məni sustura biləcəksən mə. Çıx sən gələ deyən yalandır. Zəngilə, mənə deyən ki, yalandır. Sənə sübut eləyim. Faktları sənə göstərəm. Elçinquliyev. Səni tutdurmayınca əl çəkməyəcəm. Sən içəri gəl. Sən vəzifənə azad olmayasən. Sən bir baxçı içəri gedəsən Türmiyə, yenə Türmə, yenə Qazamat, ay elçin